Azalma səyahətinizdə bir pillə daha yüksəldiniz. Siz artıq Silver statusa sahibsiniz. Silver statusun üstünlükləri ilə gəlin birlikdə tanış olaq. Silver statusda xərclədiyiniz hər 1 avroya görə 3 mil qazanırsınız. Odur ki, nə qədər çox səyahət etsəniz, o qədər çox mil qazanmış olacaqsınız. Silver statusda klassik statusunun bütün üstünlükləri mövcuddur. Bundan əlavə olaraq Silver statusunda olan üstünlükləri bu videoda sizinlə bölüşəcəm. 10 il ərzində Silver statusunda qalsanız, siz daimi üzvlük nişanı əldə etmiş olacaqsınız. Rahat uçmaq hamının arzusudur. Odur ki, Silver status sahibləri üçün pulsuz ön oturacaq seçim imkanı var. Üstünlüklər bununla da bitmir. Siz millərinizi status balına çevirə bilər və ya status balları qazana bilərsiniz. Və nəhayət 1050 status balına çatdıqda sizə əlavə 20 kiloqramlıq pulsuz baqaj təqdim olunacaq. Bundan sonra səyahətlərə gedərkən çamadanında yer yoxdur deməyəcəksiniz. Silver statusunun üstünlükləri bu qədər idi. Azalmayısılar fürsətləri səmada tutmağı unutmayın.